Bakalavriat səviyyəsi üzrə ali təhsil müəssisələrinə əsas yerləşdirmə ilə qəbul olunan abituriyentlər üçün qeydiyyat prosesi sentyabrın 9-u saat 18:00-a qədər uzadılıb. Bu barədə Elmi və Təhsil Nazirliyindən məlumat verilib. Abituriyentlər portal.edu.az sisteminin ali və orta ixtisas təhsili pilləsinə təhsil alan qeydiyyatı xidmətinə seçməklə müraciət edə bilərlər. Qeydiyyatdan keçməyən və təhsil müəssisəsindən təsdiq almayan şəxslər qəbul olunanların siyahısından xaric olunacaqlar.